2 fevral Ümumdünya Su Bataqlıq Əraziləri Günü ilə əlaqədar Şirvan Milli Parkında Açıq Qapı Günü keçirilib. 2 fevral Ümumdünya Su Bataqlıq Əraziləri Günü ilə əlaqədar Şirvan Milli Parkında İdeya İctimai Birliyinin Ümumdünya Vəhşi Təbiətin Mühafizəsi Təşkilatının, Azərbaycan Ornitoloji Cəmiyyətinin, Azərbaycan Turizm Agentliyinin, Salyan Rayon İcra Hakimiyyətinin, Abşeron Milli Parkının, Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşlarının, ekokönüllülər və ictimaiyyət nümayəndələrinin iştirakı ilə elmi məlumatlandırıcı tədbir keçirilib. Tədbirin keçirilməsində məqsəd nadir və nəsli kəsilmək təhlükəsində olan quş növlərinin vəziyyətinin öyrənilməsi, say göstəricilərinin izlənilməsi, quşların müşahidəsi turizminə diqqətin çəkilməsi, təbii varlıqların və su bataqlıq əraziləri ekosisteminin qorunmasının vacibliyini aşılamaqdır. Qeyd edək ki, su bataqlıq quşlarının yaşama yeri kimi beynəlxalq əhəmiyyət daşıyan su bataqlıq əraziləri barədə konvensiya 1971-ci il fevralın 2-sində İranın Ramsar şəhərində imzalanıb. Azərbaycanın Ağgöl və Qızılağac milli parkları mühüm su bataqlıq əraziləri kimi konvensiyanın Ramsar siyahısına daxil edilib. Ve günün mahiyyəti nədən ibarət əslində? Günün mahiyyəti çox zəngin bioloji müxtəlifliyi ilə fərqlənən bataqlıq, su bataqlıq ekosisteminə, belə deyim, insanların bu ekosistemlərin mühafizəsinə diqqəti cəlb eləməkdir. Çünki həqiqətən də sulu bataqlıq ərazilər, yəni su bataqlıq ərazilər çox, belə deyim, fauna, flora baxımından adi gözlə görünməsə belə, amma çox zəngin ekosistemlər burada minlərlə canlı yaşayır. Eyni zamanda da hal-hazırda olduğumuz Şirvan Milli Parkı məhz belə deyim, köçəri miqrasiya eləyən quşlar üçün əsas məkanlardan biridir. Hal-hazırda da görürsüz, elə quşların müşahidəsi həyata keçirilir. Rəhmiyyə Hüseynova, Səməd Şahlaroğlu, Dünya TV.